29 yıldan sonra öz ata yurdumuza qayıdırıq. Ben hemşe deyirdim ki, bizim kentten güzel yer yoktu. Sen de inşallah orada büyüyüp, büyük bir əsker olacaksan, Azerbaycan'ı müdafiye edeceksin. Bugün böyük gündür. Məhz bugün Azerbaycan'ın tarixində böyük qayıdış gününün başlanğıcı kimi qalacaq. Bugün bütün gözlər, nəzərlər Zəngilanın Ağalı kəndinədir. Ürəklər orada döyünür. Və əminik ki, şəhid ruhları da oradadır. Çünki bugün Zəngilandan Qarabağa böyük qayıdış başlayır. 30 il öncə Qarabağdan, Zəngilandan, Ağdamdan, Füzulidən və digər işğal altında olan bölgələrimizdən Bakıya axın var idi. İndi isə Bakıdan vətənə qayıdış, Qarabağlıların Qarabağa qayıdışı başlayır. TV Müsabatın əməkdaşlarının Zəngilanın Ağalı kəndindən hazırladığı özəl video reportajı təqdim edirik. Hara gedirsən? Zəngilana. Zəngilana sevinirsən yəqin. Dədə baba yurdunda, hə? Eşitmisən böyüklərdən? Hə? Hə, nə eşitmisən Zəngilana? Orada işitmişim ki, məsələn, orada çoxlu çaqqallar var, canavarlar var, şiir, ayı. Orada meşə kimi bir yer də var. Sən işitmişsən ki, biz çaqqalları qovmuşuq orada. Ha, o tərəfini deməyiblər səni. Gedib görəcəksən ki, çaqqallar daha yoxdur. Elə mən əvvəllən oraya getmişdim, orada bir dənə çaqqallar var idi. Elə adamlar var ki, oraya getmək istəmir çaqqalların səsindən. İndi daha onlar yoxdur, qovmuşuq onları. Biz özümüz qayıdıcıyıq özdə də o torpağımıza. Sən də inşallah orada döyüyüb, böyük bir əsker olacaqsan, Azərbaycanı müdafiə edəcəksən inşallah. Təbrik edirəm sənə. Sağ ol. Yaşasın cənab prezident. Bizi bu gözəlliyi, bu şəraiti bir tez bir zamanda qurub bizi öz doğma elimizə, obamıza köçürdüyü üçün çox minnətdarlığımızı bildirdik. Mən bugün öz iki övladlarımla, gəlinlərimlə, nəvələrimlə, 9 ailə üzvüm o kəndə köçürük, Ağalı kəndinə köçürük. Yaşamaq üçün, orada qurub yaratmaq üçün. Neçə il əvvəl çıxmışsınız Zəngilana? 30 il. Həmin Ağalı kəndinin sakinləri idi. Bəli, bəli, biz o Ağalı kəndinin sakinləri idik. Mənim, bax, bunların hərəsinin birinin 4, birinin 6 yaşı vardı oradan çıxanda. Zəngilandan çıxanda. Bəli. İndi şükür Allaha, hərəsi bir ailədir. Birinə 3 otaqlı, birinə 4 otaqlı evlə təmin edib olunubdur. Çox gözəl. Çox yaxşı. Planlarınız necədir Zəngilanda? Yaşamaq, qurup yaratmaq, əlbət ki, əlbət ki. Orada bir iş planla bağlı bir maraqlanmışsınız mı? Necə olacaq? Yəqin ki, hər şey yaxşı olar. Çox yaxşı olacaq. Bu gözəl şəraitdə yaşamaq bizim üçün xoşdur. Özümüzün doğma yurdumuz, yuvamız. 30 ildir biz yurdumuzdan, yuvamızdan qaçqın düşmüşük. Rahatçılığımızı yəqin indi taparıq da. Belə tezliklə müharibədən 18 ay sonra köçəcəyinizi bir güman eləyirdiniz? Yox. Sözün düzü biz ilk dəfə eşidəndə ki, bizim kənd qurulur. Mən inana bilmirdim. Mən qardaşıma zəng vurdum. Mən düz eşidirəm televizordan. Bizim kənddə qurulan doğrudan nə yaxşı, nə gözəl. Mən bilirdim ki, mən həmişə deyirdim ki, bizim kənddən gözəl yer yoxdur. Bunu bilirdim. İsmət ilə gəldi oldu. Əlbət ki, şükürlər olsun. Çox sevinirik, çox sağ olun. İlk gedənlərdən olduğunuz üçün də yəqin. Bəli, bəli, əlbət ki. Xüsusi sevinirik. Tanışlar deyil ki, ilk gedənlərdən olduğunuz üçün biz də daha çox sevinirik. İlk gedənlərdən olduğumuz üçün biz də daha çox sevinirik. Yəni orada bir planlar falan qurmuşsunuz mu? Bax, gedib hansı işlərlə məşğul olacaq? Nə edəcək? Yaşayıb, yaratmaq, qurmaq. Planlar ancaq budur. Övladlarınız da var yəqin. Bəli. Uşaqlar üçün şərait falan maraqlanmış mı nəzərdir? Bəli, hamısı yaxşıdır, hər şey qaydasındadır, hər bir şəraitlə təmin olunubdur. 1993-cü ildə məcburi köçkün düşmüşük. 29 ildən sonra öz ata yurdumuza qayıdırıq. Sevincinə, bütün əzab-əziyyətli günlərimiz keçdi. Bu gündən belə öz torpaqlarımızda sevincilə yaşayarıq. İlk köçən ailələrdəyiz. Bəli, ilk köçən
10 ailədir, mərhələli şəkildə ağalı kəndə 350 ailə köçməlidir. Biz də sevinirik ki, bu birinci bizə nəsib olub. 10 ailədən biri bizik. Təbrik edirəm. Çox sağ olun. Neçə yaşındasınız? 5 yaşım var bundan çıxanda. Yadınızda qalıb, yəqin ki qalıb. Elə xəyal kimi, şəkil kimi qalıb yadınızda. Biz həmin kətdən idi, həmin kətdən məskunlaşmışdıq. Bəli, orada yaşayırdıq.